Yaralansa da döyüş meydanından çıxmadı. Sona qədər vuruşub və şəhid oldu. Bu dəfə Ağstafa rayonunun Köçəskər kəndində olan Mətləb Ələsgərovdan danışacağıq. Torpaqlarımızın işğaldan azad olunmasında iştirak etməklə həm də 1-ci Qarabağ müharibəsində şəhid olan əmisinin də qisasını alan qəhrəman Mətləbdən. Birinci öz oğlum Mətvahid 92'de birinci müharibə başlayanda Lələkənddə şəhid olub. İkinci müharibə başlayanda nəvəm Mətləb şəhid olub. Mən onlarla fəxr eləyirəm. Mətləb dinirdi, otururdu, deyirdi nənə uzananda. Nənə bir gəlmə, bir nağıl danış, mən başımı sənin sinəyinin üstə qoyum, yatım. Deyirdim, ay nənə üstünə, mən nə bilirəm. Deyirdi o bildiyi nağıllardan danış. Axırda da özü də nağıla döndü. Qəhrəmanlıq nağılının baş qəhrəmanına çevrilərək öz nağılını yazan Mətləb Ələsgərov magistraturada oxuyurdu. Amma Qarabağın yağı düşməndə qalması ilə heç vaxt razılaşmırdı. Məhz buna görə də əks həmlə hücumları başlayarkən təhsilini yarımçıq qoyur. Tərəddüd etmədən könüllü olaraq vətənin müdafiəsinə qalxır. Torpağını sevən, bayrağını sevən, elə balaca vaxtından can atırdı ki, mən gedib Qarabağ uğrunda döyüşlərdə iştirak eləyəcəm, vətənimizi, torpağımızı qoruyacam. Sentyabrın 30-u günü zəng elədi. Elə Mətləb bizlə o danışan, bu danışan Mətləb bizlə danışmadı. Ey Mətləb, şagirdlik şəkilini göndər bizə, baxaq görə elə tərs haldasın. Bir də gördük ki, göndər telefonla ki, baxın, bax, buraya gələnlə yaxşıya görürsən, narahat olmayın mənlə. Narahat olmayın deyirdi. Çünki özü ruhən çox rahat idi. Neçə illərdir gözlədiyi müharibənin iştirakçısı idi. Buna görə də Füzulinin işğaldan azad olunması uğrunda gedən döyüşlərdə xüsusi fədakarlıq göstərir. Birinci Qarabağ müharibəsində şəhid olan əmisi Vahid Əskərovun qisasını düşməndən layiqincə alır. Yaralansa belə döyüş meydanından çıxmır. Bu dostundan yaralanmışdı. Komandir deyir ki, bunların ikisini de xəstəxanaya göndərir ki, gedin. Hərbi qospitala göndərir ki, gedin. Mətləbə də deyir ki, siz də gedin. Ki, o sinəsində yüngülvari yaralanmışdı. Mətləb deyir ki, getmir ki, yox, mən hələ əlim, əyəğim yerindədir, əyəğim yeriyir, mən döyüşü davam eləyəcəm. Döyüşü davam eləyir qabaqda, Mətləb vətəni uğrunda şəhid olur. Vətən sağ olsun. Dövlətimiz sağ olsun, cənab prezidentimiz sağ olsun. Mənim oğlumu Mətləbi vətən uğrunda medalı ilə təltif eləmişdi. Yolunu gözləyən sevdiyi xanım da vardı Mətləb Ələsgərovun. Bəylik kostyumunda deyil, Azərbaycan bayrağı geyinərək gəldi sonuncu dəfə yanına. Üçüncü kursu bitirəndən sonra mənə zəng elədi ki, bacı, bəs mən istəyirəm ki, elçi göndərim sevdiyim qıza. Sən atam gilə danış, mən utanıram onlara deməyə. Mən də birinci nənəmə dedim, atayı razı saldıq. Onu elçi getdik sevdiyi qıza, nişanlandılar. Ailəm də istəyirdi ki, ona toy eləsin. Amma dedi ki, yox, mən əvvəlcə hərbi xidmətimi yerinə yetirməliyəm. Məndən axırıncı dəfə sentyabrın 24-ü danışdı. Dedi, narahat olma, hər şey yaxşıdır. Mənim qardaşım vətənpərvər idi, vətənini çox sevirdi. Çox cəsur idi. Həmişə o əmmin qisasını almaq istəyirdi. Və aldı, o da əmim kimi şəhid oldu. Əziz qardaşımız Mətləb, qəhrəmanlıq, şücayət və cəsurluqla yazdığın nağıl ürək yanğısı ilə oxunur. Ailən o kitabı fəxrlə vərəkləyir, səninlə qürur duyur. Biz də sənə minnətdarıq. Qarabağ Azərbaycandır ifadəsini qanınla yazdığın üçün. Röya Qarabağlı, Alməmməd Nəbiyev, Xəbərlər. Allah şəhidlərimizə rəhmət eləsin, yaralar.